Tertel işinde mühim bir gelişme var, əziz tamaşaçılar. Bir qərar ləğv olunub. Tertel hadiseleri ile bağlı təqsirləndirilən şəxs qismində tanınmış, lakin öldüyünə görə cinayet işine bəraət verici əsaslar olmadan xitam verilmiş, müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu Quliyev Elçin Mətləboğlu ile bağlı qərar ləğv edilir. Çünkü qərar bəraət verici əsaslar olmadan xitam verilmişdi. Həmin qərar ləğv olunub. Nə olacaq? Bəraət veriləcək. APA'nın yaydığı informasiyaya göre Başprokuror Kamran Əliyev 31 yanvar 2022-ci il tarixdə bununla bağlı qərarı ləğv edib. Bir həftə bundan əvvəl. Sözü gedən qərar bugün mərhum hərbçinin anası Validə Əhmədovaya, Validə anaya təqdim olunub. Xatırladaq ki, bir müddət əvvəl Başprokurorluq Daxili İşlər Nazirliyi və Dövlət Təhlükəsizliyi Xidmətinin mətbuat xidmətləri Tertel işinin yeniden araştırılması için istintak grubunun yaradılması ile bağlı məlumat yayıb. Qeyd edək ki, 28 yaşlı Elçin Quliyev Tertel'de en sayılı hərbi hissənin 2. taborunun maddi texniki təminat taqımının müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu olub. Bildirilir ki, 2017-ci il may ayının 6-sında 10 nəfər hərbçinin keçirdiyi soruqda Mahi Quliyev ağır fiziki ve psixoloji işkəncələrə məruz qalaraq ölüb. Ay Allah! Mayın 6-sında 10 nəfər hərbçinin keçirdiyi soruqda psixoloji ve fiziki işkəncələrə məruz qalaraq ölüb. 10 nəfər hərbçi haradadır indi? Bu 10 nəfər hərbçiyə hərəsinə ömürlük həbs vermək lazımdır. Xüsusi işkəncə ve fiziki ve psixoloji işkence altında adam öldürmek ömürlük həbs cezasından nəticələnməlidir. Nəticələnir cinayet məcəlləsi haqqında qanuna görə əziz tamaşaçılar. Validə ana bizim efirimizdə dəfələrlə olub. Mən onu bu tərtər işində Həzrəti Zeynəb kimi qiymətləndirirəm. Necə ki İmam Hüseyin şəhadəti 72 şühedanın şəhadətə qovuşması, Həzrəti Zeynəbin cəsarəti və gücü, əzmi və dirayəti sayəsində bütün dünyaya çatdı. Yezidin qarşısında tarixə düşəcək çıxışlar elədi, dünyaya yaydı. Eyni qaydada oğlunun qanını almaq üçün, oğlunun günahsızlığını sübut etmək üçün validə ana da bax bu tərtər işinin başlamasına səbəb oldu. Hadisələr necə yekunlaşacaq görəcəyik, amma hər halda görünən odur ki, bu bəraət verici olmayan qərarı, bəraət verici əsaslar olmayan qərarın ləğvi də bəlkə də bir nəticədir.